Azərbaycanda istər təhsilli, istər təhsilsiz evdar qadınların sayı həddən artıq çoxdur. Bu status, yəni evdar qadın statusu əksər halda məişət problemləri səbəbindən, bəzən isə könüllü səbəblərdən dolayı qazanılmış bir statusdur. Bilmək lazımdır ki, evdar qadın statusu gəlir qazanmağa, öz maddi azadlığını təmin eləməyə maneə deyil. Siz məişət problemləri üzündən evdən çıxa bilmirsiniz, iş axtara bilmirsinizsə, bu halda mən evdə necə gəlir qazana bilərəm sualı ətrafında düşünməli və həll yolları tapmalısınız. Dərslərimizin birində işsizlik haqqında danışırdıq. Bilirsiniz ki, ən böyük makroiqtisadi problemlərdən biridir. İşsizlik nədir? Onun faiz dərəcəsi necə hesablanır? Yaş, cins qruplarına görə bölünməsi, bu problemi həll etmək üçün hansı həll yolları var? Biz nə təklif eləyərik və s. Yəni belə müzakirələr eləyirdik. Dərsdə müəllimimizin dediyi bir fikir, bir növ işsizliyin tərifi məndə suallar yaratdı. O dedi ki, işsiz o şəxslərə deyirlər ki, onlar aktiv olaraq iş axtarır, amma tapa bilmirlər. Bu nə deməkdir? Əgər siz 2 ay, 3 ay iş axtarmısınız, artıq təngə gəlmisiniz və evdə oturursunuzsa, bu halda siz işsiz statusu altına düşmürsünüz. Yəni ölkədə işsizliyin faiz dərəcəsi hesablananda sizi həmin o işsiz statusu altında hesablamırlar. Çox vaxt işçi qüvvəsi və işsiz statusunu qarışdırırlar. Əgər siz əmək məcəlləsinə əsasən əmək qabiliyyətli insansınızsa, yəni əmək qabiliyyətli fərdsinizsə, bu halda siz işçi qüvvəsi sayılırsınız. Yəni bu status altına düşürsünüz. Sizin işsiz sayıla bilməyiniz üçün 3 əsas göstərici var. Yəni bu göstəricilərə siz uyğun gəlirsinizsə, bu halda işsiz statusu altına düşürsünüz. Birincisi sizin aktiv olaraq iş axtarmağınızdır. Yəni müəssisələrə müraciət edirsiniz, CV göndərirsiniz, müsahibələrdə iştirak edirsiniz və ən əsas odur ki, siz bu prosesi dayandırmırsınız. Yəni daim hərəkətdə olmalısınız. İkinci bir göstərici sizin məşğulluq idarələrində qeydiyyatınız olmalıdır. Yəni dövlət bilməlidir ki, siz işsizsiniz və iş axtarırsınız, axtarışdasınız. Üçüncü bir göstərici isə sizin əlavə gəlir mənbəyinizin olmamasıdır. Yəni siz bu 3 əsas göstəriciyə uyğun gəlirsinizsə, bu halda siz işsiz statusu altına düşürsünüz. Bu məndə nəyə görə sual yaratdı? Çünki mən həmişə fikirləşirdim ki, evdar qadınlar işsiz sayılırlar. Çünki televiziyada, radioda, məqalələrdə və s. orada hər hansı bir faiz görəndə işsizliklə bağlı mən düşünürdüm ki, evdar qadınlar da bu siyahıya aiddir, amma sən demə bu belə deyilmiş. Həmin dərsdən sonra mənə aydın oldu ki, evdar qadınlar işçi qüvvəsidirlər, işsiz deyillər. Sual yarana bilər ki, nəyə görə sırf evdar qadın kateqoriyası məni bu qədər maraqlandırır? Çünki digər başqa kateqoriyalar da var ki, hansı ki onlar da işsiz statusu altına düşmürlər. Bu da təsadüfi deyil. Bakalavr təhsili aldığım illərdə gördüyüm bir reallıq var idi. 3-cü, 4-cü kursa çatanda artıq qızlarımız CV-lərin üstündə işləmək, müsahibələrə getmək, özünün inkişaf proqramlarına müraciət eləmək, magistr təhsili haqqında düşünmək, yəni bunlar bir kənarda qalırdı. Daha çox evlənmək, ailə həyatı qurmaq və məişətin bir hissəsinə çevirmək. Buna daha çox fokuslanır, daha çox can atırdılar sanki. Bu da belə bir görüntü yaradırdı ki, sanki diplom cehizin ayrılmaz bir hissəsidir. Yəni diplomla alıb siz ailə həyatı qursanız, bu halda həyatda 1-0 sanki daha öndə olursunuz və sonrakı mərhələni izləsək görərik ki, artıq evlənib məişətin bir hissəsinə çevrildikdən sonra bu xanımlar cəmiyyətdən kənar düşür, bir növ passivləşir. Gününün böyük əksəriyyətini evdə, ev işlərinə, məişət problemlərinə həsr eləyirlər və bu onları artıq bir növ inkişafdan geri salırdı. Çünki öz şəxsi inkişafları, öz işləri, öz aldıqları diplom kənarda qalır və daha çox məişətlə məşğul olurdular. Bakalavr və magistr təhsil aldığım illərdə gördüyüm bu reallıqlar Petrikor adlandırdığım sosial layihəni yaratmağıma gətirib çıxartdı. Petrikor nədir? Petrikor yeni yaranmış sosial bir platformadır.
Petrikor nə deməkdir söz olaraq? Bu yağış yeni-yeni yağmağa başlayanda yerdən qalxan həmin o spesifik bir torpaq ətri var. Buna petrikor deyirlər. Bu iki Avstraliyalı alimin sırf bu ətrə verdiyi bir addır. Mən də layihənin qalıcı, daha spesifik belə həmişə hamı tərəfindən sevilən olmasını istədiyim üçün belə adlandırmışam. Petrikorun əsas məqsədi, yəni bir növ bizim sloqanımız evdar qadınları əmək bazarına cəlb etmək, əmək bazarına qazandırmaqdır. Bunu necə edirik? 5 əsas mərhələdən ibarətdir bizim gördüyümüz iş. İlkin mərhələdə biz evdar qadınları tapırıq, hansı ki onların xüsusi bir bacarıqları var. Xüsusi bacarıq deyəndə burada toxucular var, dərziçiliyi bacaranlar var, dəridən sıfırdan uşaq ayaqqabısı düzəldən var, muncuqla işləməyi bacaran var, taxta oyuncaqlar düzəltməyi bacaranlar var, epoksi ilə işləməyi bacaranlar var. Yəni xüsusi qabiliyyətli xanımlarımız həqiqətən çoxdur. İkinci mərhələdə biz trendləri araşdırırıq. Bu nəyə görə vacibdir? Məsələn, toxuculuğu bacarır xanım, amma toxuduğu məhsula bazarda tələbat yoxdur. Yəni trendə uyğun deyil deyə alıcılıq qabiliyyəti aşağıdır. Buna görə biz trendi araşdırıb nəyə alıcılıq qabiliyyəti yüksəkdir, insanlar daha çox nələrə pul sərf edirlər, bunları araşdırır və xanımları bu haqqda məlumatlandırırıq. Təbii ki, xüsusi qabiliyyətlərini nəzərə alaraq. Üçüncü mərhələ artıq bütün ləvazimatları alıb xanımlara çatdırma mərhələsidir. Yəni məhsullara qərar verdikdən sonra üçüncü mərhələdə artıq nə lazımdırsa o tamamilə bizim tərəfimizdən qarşılanır və xanımlara çatdırırıq. Yaxında olanlara özümüz şəxsən aparıb təhvil veririk, uzaqda olanlara isə poçt vasitəsilə göndəririk. Dördüncü mərhələ hazır məhsulu götürmək və reklam mərhələsidir. Bu mərhələdə artıq məhsullar tam hazır vəziyyətdə olur. Biz onları götürüb və daha belə deyim, alıcını cəlb edəcək şəklə, daha satıla bilən belə deyim şəklə gətiririk, şəkillər çəkilir, fotosessiyalar olunur, səhnə qurulur və s. Beşinci mərhələ artıq ödəmə mərhələsidir. Bu mərhələdə biz məhsulun satışını həyata keçirdikdən sonra xanımların ödənişini eləyirik. Bu layihədə qarşılaşdığımız ən böyük problemlərdən biri məhsullara yerli bazarda tələbatın çox olmaması və insanların əl işlərinə, yəni əl əməyinə çox da yüksək qiymət verməməsidir. Araşdıranda görürük ki, Avropa, Amerika bazarlarında yəni bu məhsullara tələbat daha böyükdür, nəinki Azərbaycanda. Buna görə də bizim əsas məqsədimiz Etsy, eBay, Amazon kimi platformalara çıxmaq və bu platformalarda tanınıb satış eləyə bilməkdir. Çünki araşdıranda görürük ki, Avropa, Amerika ölkələri hər il trilyonlar xərcləyir əl işinə və bu çox yüksək qiymətləndirib. Yəni adi bir məhsul bizdə satıldığı qiymətdən 3 qat daha baha qiymətə satılır, sırf o əl işidir deyə və əl əməyi olduğuna görə. Buna görə də biz o bazarlara çıxsaq, xanımlarımıza daha çox gəlir qazandıra biləcəyimizi və onların maddi asılılığını azaldacağımıza inanırıq. Bəzən də elə olur ki, qadınlar öz səhifələrini açırlar, satış eləyirlər, amma satışların aşağı olması ilə bağlı bizə müraciət eləyirlər. Biz araşdırırıq və bəzən görürük ki, çox kiçik bir səbəbdən dolayı xanımların satışı aşağıdır. Sırf şəkillərin keyfiyyəti müəyyən qədər aşağıdır, işıqdan düzgün istifadə olunmayıb. Bu səbəblər, yəni bu kimi texniki kiçik problemlərə görə satışları aşağıdır. Belə hallarda da biz qadınlara dəstək olur, onları problemi həll etməkdə köməkçi oluruq. Sonda isə evdar qadınlara onu demək istəyirəm ki, əgər sizin də hər hansı bir xüsusi qabiliyyətiniz varsa və bu qabiliyyəti pula çevirmək istəyirsinizsə və ya hər hansı bir texniki dəstəyə ehtiyacınız var və ya öz məhsulunuzu beynəlxalq platformalara çıxartmaq istəyirsinizsə, bununla bağlı bizə müraciət eləyə bilərsiniz. Və biz çalışacağıq ki, Petrikor olaraq sizə bütün dəstəyi göstərək və satışlarınızın yüksəlməsinə, daha çox gəlir qazanmağınıza köməkçi olaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.